Salam, hər vaxtınız xeyir, hörmətli müştərilərimiz. Bugün sizə Xırdalandan yeni bir gözəl 2 mərtəbəli ev çəkib göstərəcəm. Xahiş edirəm videonun sonuna qədər izləyin. Bütün məlumatları videonun içində qeyd edəcəm sizə. Daxil olaq evimizin həyətinə, evimizin həyəti ilə birinci növbədə tanış edim sizə. Evimizin çox gözəl görünüşü olduğu kimi, evimizin içi də çox gözəl təmir olunub. Evimizin çöl fasad görünüşüdür. Ev özü, yəni ilk görünüşdən kiçik görünsə də, yəni yan tərəfdə gördüyünüz kimi böyükdür. Ümumi 5 otaqdan ibarətdir. Qupçalı şəxsi istifadə üçün tikilib, belə bir həyəti var. Bahalı qranit döşənilib həyətinə görürsünüz. Qazı suyu işığı daimidir, sənət qupçadır. Divarlarında görürsünüz, ağlay daş döşənilib. Evet, evin çöl fəsadında gördüyünüz kimi təbii qabancıq vurulub. İndi isə daxil olaq evimizin girişinə, evin içində daha ətrafı tanış olaq. Bura evimizin giriş hissəsidir. Giriş hissəsi və mətbəxi isti poldan ibarətdir. Çox gözəl, yüksək keyfiyyətlə təmir olunub. Şabalıt qapılar qoyulub, gördüyünüz kimi 1000 manatlıq qapılardır. Plançanı görürsünüz, taxtadan parça, yəni ağacdan yığılan plançandır. Gözəl qapılar qoyulub, həqiqətən də yəni şabalıt ağacından yığılan qapılardır. Yeri də splaşdır, isti poldur, mətbəxi, hamam tualetdə bir yerdə. Deməli, girişdə solda yerləşir mətbəx. Belə bir gözəl mətbəximiz yığılıb. Onu da qeyd edim ki, evimiz tam əşyalı şəkildə satılır. Burada da belə bir gizli padvalı var. Artıq əşya yığmaq üçün. Gördünüz. Buradan düşürsünüz. Belə bir təmirli padvalı da var. Padvalı da qupqurudur. Padvalında gördünüz. Həqiqətən də yəni evdə hər şey fikirləşilib, təmir olunub. Çox gözəl təmiri var. Yəni tam əşyalı şəkildə də satılır. Biz keçək qonaq otağımıza. Evimizin qonaq otağıdır. Yəni padvalı gördüyünüz kimi yəni kürsülüdür. 6-7 daş kürsülüdür. Bir daha qeyd edirəm. Yəni şəxsi istifadə üçün tikilib. Quruq cüt daşlar, mərtəbələr arası manav betonlu. Kamera sistemi ilə təchiz olunub. Və burada belə bir yataq otağı var. Yəni ev sahibi namaz otağı kimi istifadə edir buranı. Və plançənin altında, plançamızın altında belə bir ariston quraşdırılıb əlavə, yəni kombisindən əlavə və kamera sistemi quraşdırılıb gördüyünüz kimi. İndi isə qalxaq ikinci mərtəbəyə. İkinci mərtəbəmizlə daha ətraflı tanış olaq. Plançanı qeyd etdiyim kimi göyüş ağacındandır. İkinci mərtəbəmizə qalxdıq. İkinci mərtəbənin də polu isti poldur, yəni kaldor hissəsi və hamam tualeti. Birinci mərtəbəni çəkib göstərmədim, oranı çəkib göstərəcəm sizə. Duşudur. Yəni həqiqətən də yəni çox gözəl təmiri var. Yəni evdə söz ola bilməz. Nə şey görürsünüzsə hamısı qalacaq evdə. İkinci mərtəbədə 3 otaq yerləşir. 3 otaq yerləşir və birinci yataq otağımızdan öz həyətinə baxan belə bir balkonu var. Öz həyətinə baxır. Küçəsini də gördünüz, asfalt küçədir. Prospekt yolundan cəmi
300 metrelik mesafede yerleşir. 300 metrelik mesafede yerleşir. Ve çıxıq digər yataq otağımıza. Yataq otaqları da gördüyünüz kimi kifayət qədər genişdir. Hər bir pəncərənin də qarşısı açıqdır, gün işığı düşür. Bir də onu qeyd edim ki, yəni evimizin dörd bir tərəfi fasad vurulub. Yəni fasad emulsiyası vurulub, suvanıb. Yəni hər bir şey qaydasındadır. Və digər yataq otağımız. Üçüncü yataq otağıdır, ikinci mərtəbədə olan. Və birinci mərtəbədə olan əvvəldən çəkib göstərmədim sanitar qovşağını. İndi isə düşək oranla çəkim göstərim sizə. Birinci mərtəbədə yerləşən sanitar qovşağıdır. Eyni qaydada olduğu kimi ikinci mərtəbəni də gördünüz. Yəni hər bir şey nəzərə alınıb. Staf qiymət 110 min manatdır. Yəni alacaq olsa endirimdə olar inşallah. Əlavə nə sualınız olsa linkdə əmlakçının telefon nömrəsi olacaq. Sizdən şurada ətraflı məlumat alıb gəlib evimizə baxa bilərsiniz. Digər yeni videolarımızdan xəbərdar olmaq üçün kanalımıza abunə olun, videolarımızı bəyənməyi unutmayın. Bu günə bu qədər. Sağ olun.